Nərimanov rayon polis idarəsində əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat tədbiri nəticəsində narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilinən Bakı şəhər sakini Emil Məmmədov saxlanılıb. Şəxsi axtarış zamanı ondan 33 qrama yaxın psixotrop maddə olan metamfetamin aşkar edilib. Davam etdirilən tədbirlərlə Emil Məmmədovun idarə etdiyi avtomobilə baxış zamanı oradan 3 kilogram 290 qram heroin, 1 kilogram 322 qrama yaxın metamfetamin və 240 qram marihuana götürülüb. 50 adında vətəndaş idi, ünvan qoydurdu, malı götürüb elə bir ki, başqa ünvana çatdıracaqdım. Ünvanı götürüb, ayrı ünvanı çatdırarkən polis vətəndaşları tərəfindən tutuldum. Geroin, metamfetamin, marixuana. Bunlar olub kulokda. Bir ki, bu ərazidən götürüb başqa bir əraziyə qoymağıma görə mən elə bir ki, pul vericiydim. Nərimanov rayon polis idarəsində əməkdaşlarının həyata keçirdikləri digər bir əməliyyat nəticəsində isə paytaxt sakini Eldar Hüseynov saxlanılıb. Onun üzərinə və idarə etdiyi minik maşınına baxış zamanı ümumi çəkisi 25 qrama yaxın olan narkotik vasitə heroin, 1 ədəd Borchard Luger konstruksiyalı tapanca və 27 ədəd patron aşkar edilərək götürülüb. Eldar Hüseynov ifadəsində narkotik vasitələrlə silah sursatın ona məxsus olduğunu və satmaq məqsədi ilə əldə etdiyini etiraf edib. Qeyd edilən faktlarla bağlı saxlanılan şəxslər barəsində Nərimanov rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Hər iki şəxs tutularaq istintaqa cəlb olunub, araşdırmalar davam etdirilir.